2022-ci il Hyundai Elantra Sel komplektasiyadır, 2 motordur. 82 min avtomobil yol gedib. Qabaq bufer təmirə yararlıdır, abirsovka dəyişiləcək. Kırılı dəyişiləcək. Qapı təmir olunacaq. Kapotda belə bir balaca zədə var, bu da təmir olunacaq. Maşın deməli 7500 dirhəmdən auksionda satışdadır. 2000 dollar start qiymətlə 82267 mil yol gedib. 2 motordur, sel komplektasiyada 2020-dir, 22-dir. Lüku var, açarsız girişi var. Pavorotnikli güzgülərdir. Belə bir disk təkər. Deməli, avtomobildə əlavə bir zədə yoxdur. Salona gəldikdə zolaq tanımadır, multiruldur, zolağa nəzarət, sideniya isidən arxa görüntü kamera, drive mode, start stop. Parça salondur. Bir dənə stoyka və sideniya airbag atıb. VIN nömrəsi kimə maraqlı olsa VIN nömrəsindən yoxlaya bilərsiniz. Bu günləri auksionda satışdadır. 20-ci avtomobildir. Nəzərinizə çatdırım ki, tez oynayacaq. Gözəl rəngi var, qeyri-adi rəngi var. Gözəl qiyməti də Allahın izni ilə alarıq.